8 qutu qurt gətirmişik. Hər qutuda 19 qramdır. Ümumi çəkisi 160 qram. 8 nəfər bu işdə işləyirik. Günə bir yük maşını yarpaq gətiririk. Devlət tərəfindən bizə subsidiya da ayrılıb. 20 gündür yedirdirik. 10 günlə 3-20 kilogram barama gözləyirik. Hal-hazırda 9 qutu barama qurdu götürmüşük. Bu işlə 3 ildir məşğuluq. 12 nəfər işçi işləyir. Hər gün bir kamaz maşınla yarpaq gətirib veririk. Gündə 4 dəfə yemləyirik. İstiliyi qaydasında bir 400 kilogram məhsul vermək fikrimiz var. Heç bir problemimiz yoxdur. Şükür Allaha ki, elə ki, bütün işlərimiz yaxşıdır. Barama qurtlarında yatma dövrləri olur, yuxu dövrləri. Həmin dövrdə onların yemlənməsi yol verilməzdir. Bu baramaçılığı qısa müddət ərzində yüksək gəlir əldə etmək mümkündür. Bayaq qeyd etdiyim kimi, yəni hər 1 qram qurtdan 5 kilograma qədər məhsul götürülməsi mümkündür. Bunun 1 kilogramının qiyməti 9 manatdır və bu 30 günə başa gəlir. Bu da yüksək gəlirdir. Mən bütün insanlarımızı yəni bu işlə məşğul olmağa dəvət edirəm. Çünki perspektivli sahədir, o cümlədən dövlət üçün əhəmiyyətlidir. Yəni bunun məhsulu həm də gələcəkdə hazır məhsulu, barama məhsulu xaricə satıla bilər. Bu da dövlətə əlavə gəlir gətirməsinə, valyuta axınına səbəb ola bilər. Ona görə də insanlarımızın bu sahədə məşğul olması zəruridir.